Salam kanalımızın dəyərli izləyiciləri, xoş gördük hamınızı. Samurçu rayonu Zabrat 1 qəsəbəsində 4 sotun içində 2 mərtəbəli tam təmirli həyət evi satışa çıxıb. Qiyməti 130 min manatdır. Real alıcılar üçün endirim olunacaq. Həyətinə bir neçə maşın asanlıqla daxil olur. Yaşayış olan evdir. 6 otaqdan ibarətdir. Evin ətrafını dövr eləmək mümkündür. Yola asfaltdır. 2 marşruta yaxındır. Evə daxil olarkən birbaşa qonaq otağına daxil oluruq. Gördüyünüz bu giriş isə istipoldur. Qonaq otağının kvadratı 68 kvadratdır. Birinci mərtəbədə yerləşir qonaq otağı, yataq otağı, mətbəx və santral qovşaqdan ibarətdir. İstilik sistemi kombidir. Aboyu vurulub, mətbəx mebeli quraşdırılıb. Telefon xətti, interneti hamısı var. Çox gözəl işıqlı həyət evidir. Birinci mərtəbədə yerləşən yataq otağıdır. 16 kvadratda, hardasa 4-ün 4-dədir. Daxil oluruq santral qovşağına. Santral qovşağı istipoldur. Gördünüz bu. Satış zamanı mətbəx mebeli evdə qalacaq. Mətbəxə hardasa 16 kvadratdır. İkinci mərtəbədə yerləşir 3 yataq otağı, 1 qonaq otağı və santral qovşaq yerləşir. Bu yataq otağı hardasa 20 kvadrata yaxındır. Daxil oluqsan santral qovşağına.
Bu otaqlar isə 20 kvadrat. Bütün otaqların razmeri demək olar ki, eynidir. Bura ikinci mərtəbə üçün nəzərdə tutulmuş qonaq otağıdır. İşıqlı evdə kimə qismət olacaqsa Allah xeyrini versin.